Hər birimiz sevinirik, amma Şuşalıların keçirdiyi hisslər bir qədər təbii ki, fərqlidir. 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı ilə bağlı təəssüratını bölüşən Şuşalıların keçirdiyi o fərqli hissləri duymaq olur. Doğma vətənimdə. Mənim ata-baba yurdumda yenə çal-çağırdır. Artıq 5-ci Xarı Bülbül Musiqi Festivalına start verilib. Biz Şuşada bu festivalın 3 Xarı Bülbül Festivalını keçirtmişdik. Ancaq 30 il gözümüz yollarda və həsrətdə qalmışdı. Vətənimiz üçün, elimiz üçün, obamız üçün, musiqimiz üçün, ədəbiyyatımız üçün bu çal-çağır, bu musiqi, bu sədalar hamısı hər bir Şuşalını, hər bir Qarabağlını, hər bir Azərbaycanlını sevindirir və qürur hissi yaradır. Xarı Bülbül Festivalının yenidən bütün dünyaya səs salması Şuşa sakinlərini də sevindirir. Onlar da bütün dünya Azərbaycanlıları kimi bu mənzərəni qürurla seyr edirlər. Xarı Bülbül Şuşanın simvolu olduğu kimi Xarı Bülbül Festivalı da Şuşanın azadlığının, Qarabağın zəfərinin simvoludur. Keçirilən bu festivallar, mədəniyyətimizə həsr olunmuş tədbirlər, Şuşanı bütün dünyaya Azərbaycanın mədəniyyət paytaxtı kimi tanıdır. Bu festival həm də onu göstərir ki, qədim Azərbaycan şəhəri olan Şuşa əvvəlki şöhrətinə qayıdır. Artıq Şuşa bərpa olunur, abidələrimiz, yaşayış evləri, məktəblər, xəstəxanalar bərpa olunur. Tezliklə biz Şuşalılar Şuşaya qayıdacağıq. Gözləyirik ki, o möhtəşəm gün gəlsin, bərpa quruculuq işləri sona çatsın və qayıdış günlərimiz başlansın. Bu festival Şuşalıların Şuşaya qayıdışını sürətləndirir. Azərbaycanın Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşa tezliklə dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcək. Zümrüd Tahirqızı, Mirrəsul Cəfərov, ATV Xəbər.